Noyabrın 2-də Azərbaycan Prezidenti İlham Əliyev Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarından daha 8 kəndin azad edildiyi barədə müjdə verib. Bunlar Cəbrayıl rayonunun Çaparant, Hacı İsaqlı, Qoşabulaq, Zəngilan rayonunun Dərəgilətağ, Böyükgilətağ, Qubadlı rayonunun İşıqlı, Muradxanlı, Milanlı kəndləridir. Bu xəbəri şərh edən bir çox media qurumları yazır ki, Zəngilan rayonunun Dərəgilətağ, Qubadlı rayonunun İşıqlı və Muradxanlı kəndlərinin azad edilməsi mühüm əhəmiyyət kəsb edir. Onlar Dağlıq Qarabağa, strateji yolun keçdiyi Laçın rayonuna sıx birləşiblər. Azad edilmiş kəndlərdən Laçın yoluna və Laçın rayon mərkəzinə məsafə təxminən 10-12 kilometrdir deyə xəbərdə bildirilir. Laçın alayının sabiq komandiri Polkovnik Arif Paşa da müsahibəsində Laçının düşməndən azad edilməsi ilə bağlı davam edən əməliyyatlarla bağlı fikirlərini bölüşüb. O deyib ki, çətin relyefə baxmayaraq Laçını azad etmək mümkün və realdır. Sadəcə relyefin mürəkkəbliyi olanda müəyyən hərbi əməliyyatların keçirilməsində ləngliş yaranır. Başqa sözlə, relyef, hava şəraiti mürəkkəb olanda müdafiə olunmaq hücum etməkdən daha asan olur. Laçında müdafiə olunmaq ora hücum etməkdən qat-qat asan və münasibdir. Düzəngahda hücum etmək asandırsa, dağ şəraitində bu daha mürəkkəbdir. Çünki dağlar həm də təbii istehkamlardır. Ona görə də belə mürəkkəb dağlıq şəraitdə tərəskənlik lazım deyil. Hücumda qələbənin əsas rəhnlərindən biri səbirli, təmkinli olmaqdır. Belə yerlərdə hər şəraiti nəzərə alıb ehtiyatlı addımlar atılmalı, ərazi minalardan təmizlənməlidir. Laçın Ermənistanı Dağlıq Qarabağla bağlayan qurşaqdır. Buranın ordumuzun nəzarətinə keçməsi ilə Dağlıq Qarabağın nəfəsliyi bağlanmış olur. İkincisi, Laçın azad edilməsi həm də Şuşaya nəzarətin əldə edilməsi deməkdir. Üstəlik, Laçının azad edilməsi Şuşanın etibarlı müdafiə olunması deməkdir. Laçın və Şuşa eyni dairəvi müdafiənin komponentləridirlər. Laçın və Şuşa döyüş meydanlarında kürək kürəyə söykənən səngərlər kimidir. Birinin varlığı digərinin olmasını şərtləndirir. Birinin süqutu digərinin süqutuna səbəb ola bilər. Odur ki, Laçının geri alınması, dəhlizin bağlanması ilə paralel Şuşanın etibarlı qorunması baxımından xüsusi əhəmiyyətə malikdir. Qeyd edək ki, ötən gün Rusiyanın nüfuzlu qəzetlərindən biri döyüşlərin Ermənistan və Qarabağ erməniləri üçün strateji əhəmiyyətli Laçın yolunun bir neçə kilometrində getdiyini yazıb. Nəşir bu yolun ələ keçiriləcəyini Artsaq adlanan qondarma qurumun tam məğlubiyyəti kimi izah edib.